COVAX platformasından bütün ölkələr üçün effektiv peyvənd axtarışını sürətləndirən, dünyada COVID-19-a qarşı hazırlanmış peyvəndləri ədalətli əlçatanlıq ilə təmin etmək məqsədilə yaradılmış mexanizm olduğunu nəzərə alaraq, Azərbaycan ötən il COVAX platformasına ilk qoşulan ölkədən biri olub. Bunu İcbarət Tibbi Sığorta üzrə Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Aynura Əhmədova deyib. Onun sözlərinə görə, lakin Covax təşəbbüsü çərçivəsində ölkələrin müvafiq peyvəntlə təmin olunmasına dair verilən vədə hazırki dövrdə də əməl olunmayıb. Bu günlərdə Covax tərəfindən daxil olunmuş məktubda Azərbaycanın yaxın zamanda müvafiq vaksinlə təmin edilə bilməyəcəkləri bir dəqiqə qeyd olunub. Azərbaycanın vaksin istehsal edən müxtəlif şirkətlərlə uğurla əməkdaşlığı nəticəsində ölkəmizə Çin dövlətinin istehsalı olan Coronavac vaksinlərinin gətirilməsi təmin edilib. Qovaxın bütün üzv ölkələrlə əməkdaşlığının ədalətli şəkildə davam edəcəyinə, növbəti mərhələdə təxirə salınmadan başqa üzv ölkələrlə bərabər Azərbaycanın da peyvəndlə təmin olunacağına inanırıq deyə İcbarət Tibbi Sığortu üzrə Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Aynura Əhmədova bildirib.